Oku sənətkar. Ha. Naldı canan ey akşam çağrı. Göz dikmiştin ey yola sarı. Göz dikmiştin ey yola sarı. Kıvrım teller çin çin olur. Sen de tutursan ha sənətkar. Sənətkarlar qədimindən belə olublar. Mənim keçəncə rəhmət eləsin. İlk ustadım Qəmkeş Allahverdi. Bu oyunu yaxşı oynayardı. Parmağında şirinlik vardı belə. Həm də çox böyük bir ustadıydı. Gözəl ustadıydı. Nərtaqda rəhmətli qardaşan Kəlbəcərdə ora Kəlbəcər diyarı aşıqlar diyarı olub. Şairə. Bəli, bəli, bəli. Hə, biz də onların yanında oturub sənət öyrənmə az bir çipini da indi bacarırıq özümüz. Amma siz də gözəl oynayırsınız. Əlanda sənətkar. Yox. Bəh, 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 bəh. Oyun çaparsın ay bacı. Ay bacı. Oyun çaparsın. Sənətkar. Xoş gördük can. Ay qadan, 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 nə qayra? Deyirəm, nə gözəl mənzərədir. Ay, şiş qoşa attım da, icazə, nə bir dənə heç olmasa oynayayım da, ola. Bu, bu cahardır. Olsun. Aşıq bax, aşıq gərək oynayasan ki. Özüm əpələcəm. Budağa, oyuna barmaq lazımdır. Özü də gözəl, böyük sənətkardır, elə. Estağfurullah, estağfurullah. İnsan attığı da, elə Samirə xanım, siz də o elə həmçinə. Samirə xanım. Deyirəm ki, davam eləyərik sonra. Sonra eləyərik. Valla, mən verilişə gəlmişəm, elə bir ki. Oyun oynayın. Yox, estağfurullah. Mən də baxıb qıraqdan paxıllıq edirəm. Amma ki, sizin bağımıza xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Mən bugün sevinirəm ki, buyurun. Buyurun, buyurun, xanım. Aqsaqqal, keçin, keçin, sənətkar. Aqsaqqal da elə deyirəm, bəlkə də eləyəm yaşını. Əsas Aygün xanım, siz sağ olun ki, bizi çağırmışsınız. Valla, həmişə verilişləri baxıram. Bu gözəl planınızda, bu gözəl verilişimdə hamı baxır. Mən həmişə bu verilişim, ona görə yox ki, bugün dəvətdən bura. Aygün xanım, bu verilişim mən xəstəsiyəm. Sizin sənətinizin xəstəsiyəm. Gəlin, gəlin, gəlin. Bir dənə eləşdi başda. Ənvərza deyirdi ki, kəndin hər nimətdən yenə var payı. Bəh, bəh, bəh. Qayanın kəkotu, dağın qar payı. Bəh, bəh, bəh. Uzanıb yatdığım kəmən çarpayı, nə yaxşı görüşdük, nə yaxşı yenə. Və bizim hörmətli şairimiz Məmməd Aslan da deyir ki, haçamdır görmürəm, laf yuxalmışam. Ay can, ay can. Nərgiz, nə kef dəsən, süsən, xoş gördük. Ay can, ay can. Səni çəmən boyu xəbər almışam, mənim inci gülüm, sənsən. Bax, mən xoş gördük. Sizləri xoş gördüm, gözəl qarşı. Buna görə bu aşıq sənətini sevirəm ki, məhz aşıq sənətindədir ki, qəlbdən gələn o sözlər, o ruh, o ruh insanların... Mən şəxsən musiqili aləmdə böyümüşəm. Biz bir yerdə Səhirlə Samirə böyümüşük. Uşaqlıq vaxtdağımızdan, uşaq filarmoniyasının vaxtından sağ ol sənətkar. Çox sağ ol, böyük xiridariyam mən bu sənətin. Musiqi aləminin xiridariyam biz hamımız. Sevənlərik, sənət sevən insanlarıq. İnan, hər efirdə biz baxanda həmişə deyirəm ki, ay nə gözü, mən sizin bu proqramın özəlliyi nədədir? Şükür Allah, bütün sənətkarları, sənətçiləri tanıyırıq. Amma bu proqramda həmişə qonaqların açılmayan tərəflərini açıram. Təzə kəşf edirəm sənətkarları elə bil ki. Çünki o qədər səmimiyyət var. İstərsiniz, o gələn qonaqda nəyi var belə ürəyindən gələni, bütün nə bilir, nə bacarır, hamısını göstərir. Mənim əziz dostum, mənim sənət, necə deyərlər, dostum. İcazənizlə bir görüşək hər bir kəsimiz, tamaşaçılarımızla. Xoş gördük sizlə, əziz tamaşaçılarımız. Gördüyünüz kimi, bugünkü məclisimiz saza, sözə və aşıq sənətinə, mən öz dilimdə desəm, aşıqə aiddir. Və bir daha qonaqlarımıza xoş gəldin deyirik. Verilişimiz bu axarı ilə, abı havası ilə davam eləyir. Respublikamızın əməkdar mədəniyyət işçisi Ədalət Dəli Dağlı, həmçinin də mənim əzizim, uşaqlıq dostum, sənətdə birgə addımladığımız illər bəri, bəlkə də bir 30 ildir ki, mən uşaq filarmoniyasından başlamışam, gözümü açandan da Samirə ilə bir yerdə böyümüşük. Əməkdar mədəniyyət işçisi. Aşıq Samirə. O qədər sözlər demək istəyirəm ki, öz fikrimi bölüşmək istəyirəm. Hərdən mənim dostlarım deyirlər ki, sən çox tərifləyirsən, olmaz elə. Amma ki, bilmirəm, necədir, necə deyil. Mənim şəxsən üzbəz oturduğum insanlar və yaxud sənətini dinlədiyim, sənətinə qulaq astığım insanlar mənim üçün, əgər
mənim ruhumu ələ ala bilirlərsə, oxşaya bilirlərsə, onlar mənim üçün məndən böyükdürlər. Sağ olun. Var olun. Buyurun sənətkar. Aldı sazı. Görək nə dedi. Keçər qəbrim üstdən ayaqlar mənim.
Sağ ol Aysa. Deməli Aygün xanım, bizim bu aşıq sənəti o qədər zəngin musiqidir. O qədər elə belə demirlər, Azərbaycan musiqisinin laylasıdır, ana laylasıdır. Biz bir yerdə idik Ədalət müəllimlə. Orada bir ağlatdı məni. Burada ağlaya bilmədim. Amma qəlbim haralara uçdu. Ruhum haralara getdi, dolandı, gəzdi. Bəlkə o birisi ruhlarla birləşdi, görüşdü, inanırsınız. Bəli, elə. Deməli Ədalət müəllim Samirə xan, Azərbaycanın bütün bölgələri deyim, bütün regionları aşıq musiqisi, ən necə deyərlər, bütün musiqilərdən əlavə ən birinci eşitdikləri saz səsi olub. Yəni aşıq sənətini bilirlər, aşıq musiqisini bilirlər. Yəni Bakı Abşeron bölgəsidir ki, biraz uzaq olub hər zaman aşıq sənətindən. Təbii ki, qəzəliyyata, şeiriyyata, muğamata, deyə belə deyə də muğamla bəslənmiş bir... Az-az olub. Mənim hissiyatım, ruhum saza qarşı, aşığa qarşı tamam başqadır, fərqlidir ki, mən necə musiqini, insanı duyuramsa, bu sazı ondan da artıq duyuram. O mənim ruhuma belə bir təsir bağışlayır. Bəli, bizim yəni ki, maşallah olsun, şükürlər olsun ki, Azərbaycanımızın bu qədim ənənələri, qədim olan musiqiləri, hər bir şey bugün daha da gündəmə gətirilir və eləcə də bizim aşıq musiqimiz. Bugün maşallah Avropanı gəzir aşıq musiqimiz, dünyanı gəzir. 15-ci əsrdən yaranan aşıq sənəti, aşıq sənəti, ona qədər olub ozan sənəti. Ona görə də, yəni sözü niyə görə keçmişə getdim? Çünki o dövrdən bu dövrə gəlib, bu bizim iliyimizdədir, bu bizim qanımızdadır. Sadəcə aşıq musiqiləri zonalara görə bir az fərqlənir. Qərb aşıqları üstünlük verirlər tək ifaya və balabanla. Yanında balabancısı olar aşığın. Şirvan aşıqlarında isə ritm əlavə, mütləq ritmdən oxuyurlar. Onlar da havalar var, şəşəngilər var. Yəni o daha şux mahnıları, rəqs havaları kimi. Şikəstələri var, bəli, onların da şikəstələri var, Şirvan şikəstəsi var, döymə kərəmi var. Yəni onlar da ritmdən oxuyurlar. Amma bizdə biraz ritm ölçüləri fərqli olan havalar var ki, onu indi-indi, məsələn, ölçüləri osuzdurub ritmdən ifa edirlər. Aşıq musiqisi, yəni çərçivəyə salına bilməz. Ürəyin əhvalı, ruhiyyəsidir belə. Eyni aşıq, aşıq ədalət indi bir kərəm gözələməsi ifa elədi. İnanın, verilişin axırında bir dənə onu ifa eləsə, tamam fərqli ifa eləyəcək. Çünki biz çərçivədə ola bilməliyik. Bunu ona görə ölç... Yəni, çərçivəyə indi salırlar. Məsələn, nota salınır bugün aşıq musiqiləri. Bu, yəni, tarixdə qalsın deyə. Ki, yəni, sulfaqo örgənimlər, yəni, tarixdə qalsın deyə nota salınır. Amma nota baxıb ifa eləyəndə o deyil. Mən bir balaca ruhani ifa eləyəcəm. Sonra iki balaca bəlkə bir Bakı oxuyarım. Ürəyin nə istəyir? Aşıq Şakirin Bakısından oxuyarım.
Yaşa, yaşa. Kaçışın boyuna yer yaran.
Canım benim. Gel seni bir maç eliyim. Çok da bir yerde ben okumadım. Allah var eylesin sizleri. Ne güzel. Çal buhuru vay. Ne güzel. Allah sizde var eylesin. Da işte. Valla adam yüreğinden nece gelir de yine dokursa. Demirler ki 3 dakika oku, 5 dakika oku. Sabra Hanım'ın birinci ifa elədiyi hava icazanızdan. Buyurun buyurun. Buyurun. Urhan havasıydı. Bunu çok kadim tarihi var. Urhan aşı Urhani. Aşıl olub. O, aşıl olub. Ona Urfani də deyirlər. Urfani də deyirlər. Əslində Urfanidir əslində. Sonra yəni Urhani deyirlər. Urfan o vaxt... Ağaşıqla var aşıqların ustası. O bugün də hələ araşdırılır. Biraz mübahisəli məsələdir. Gəh deyirlər, Urfan məclislərinə həsr olunub. Gəh deyirlər, aşıq Ruhani olub. Aşıq ruh deməkdir, mənə elə gəlir. Çünki əgər bu köküdürsə musiqinin... Deməli, elə ruhudur. Aşırın konstitusiyasının nizamnaməsi rəhməti Dədə Ləsgər yazmışdı. Vay, dədəm var. Aşıq olub, tərk vətən olan. Əzəl başda pürkə malı gərəkdir. Oturub durmaqda ədəbin bilə, mərifət elmində doğru gərəkdir. Aşıqa gəlib. Xalqı həqiqətdən mətləf qandıra. Aşırın ixtiyarı yoxdur ki, bir şey bilmirəm. Bugün burada size ispariş verir məclisdə, Sergey onu örgənmərsən. Xalqı həqiqətdən, yalandan yox, həqiqətdən mətləf qandıra. El atası daşıq. Bəli. Qabaqda aşılar qan barışdırardı. Ondan sonra bir-biri iki dost, bir-biri incikləri, küstüləri barışdırardı. Xalqı həqiqətdən mətləf qandıra, şeytanı öldürə, nəfsin yandıra. El içində pak otura, pak dura. Çünki bu sənət paytaxı, sənətin də ifadəsi pak olmalıdır. El içində pak otura, pak dura, dalısınıza xoş sədalı gərəkdir. Danışdığı sözün qiymətin bilə, sözlərindən ləli göhər süzülə, həyana istəsə baxanda görə təriqətlə bu sevdalı gərəkdir. Ələsgər haq sözün ispatın verə, əməlin mələklər yaza dəftərə, həyana istəsə baxanda görə tamam sözün müəmmalı gərəkdir. Bilirsən, Aygün xanım, aşıqların da, bax, yaradıcı aşıqlar olur, ifaçı aşıqlar olur. Səsi ilə bizdə rəhmətli Şəmşir babam o ustadlardandır ki, bizdə çox müqəddəs bir ustadıdır, pak ustadıydı, nəyə görə deyirəm. O qədər onun qüsuru yoxudur, günaha yoxudur. Öləndə əhd eləmişdi vəsiyyətli, ölməmişdi. Məni... Ağdabanda indi əsrin ikinci qocalısıdır Ağdaban. Dədə Şəmşirin yuğur yağmalandı. Aprelin 8-ci oranın alınma günüydü. İşğal günüydü. Onu önəndə ölməmişdən əvvəl vəsiyyət eləmişdi ki, məni uşaq qəbristanlığına dəfn edin. Ay Allahım. Uşağın günahı yox, pak. Dədə Şəmşir deyilə bir müqəddəs, bir böyük ustadı. Allahım, Allah. Və Dədə Şəmşirin aşıq havalarında çox böyük. Çox böyük havaları var, 3-4-ün özünün 5-10 dənə havası var. Yaradıcı aşıqlar çoxdur, dastançı aşıqlarımız var. Elə Aşıq Ələsgər, Dədə Şəmşirdən, üzü bu yana bizim elə Şirvan aşıqlarından danışdıq. Aşıq Şakir, Aşıq Pəna, sonra bizim biz aşıqlarımız var. Şirvanlı yeganı aşıqıdır Şakir əmi? Allah ilə, mən ondan çox eşitmişəm. Yeganı aşıqıdır Aşıq Şakir, bizim qərb aşıqlarının oxuduğu havaları oxuyurdu. Məsəl üçün Meşəbəyə hava, valla. Aşıq Ədalət nəsib ol sazın, möhürün, peçatın mən deyərdim ki, aşıq sənətində olan bütün aşıqlar onu şəhərdir. Hamımız ondan bəhrələndirik. Sonra qadın aşıqlarından qadın aşıqlarından bizə bir söhbət edərdim. Aşıq, ilk qadın aşıqı Aşıq Zərnigər, o Talih Zərnigər dastanını hər halda işitmişsiniz və Aşıq Zərnigər olub və ondan bu yana Aşıq Nabat olub, Aşıq Bəst olub, sonra Aşıq Pəri olub.
Yəni aşıq xanımlarımız da dastan danışanlar olub. Məsələn bugün bizim məsəl üçün yaradıcı aşıqlarımızdan aşıq Gülarə Azaflı var. Yəni, aşıq ulduzumuz var. Mikail Azaflı'nın bizim məsəl üçün Mikail Azaflı özü bizim Tovuz elinin o da bir aşıq məktəbinin yaratmış bir şəxsiyyət olub. Aşıq Allah rəhmət eləsin aşıq İmran, aşıq Əkbər. Yəni qadın aşıqlarımıza sözü gəldim. Bugün onlar da dastançılığı yəni tərənnüm edən xanımlarımıza aşıq ulduz. Belə bir məclislər eləyərik xanımlarımızı dəvət eləyərik. Arada bir dəfə xanımlarla. Mənim gözüm istəyir. Böyük məmnuniyyət. Aşıqlar var ki, bəli Zülfiyə xanımımız, Telli xanım Borçalı, bəli bu laf gənclərə gəlir. Mən yəni bu əsas biraz ustaqlardan danışdım. Mən bugünkü fikrim. Mən istəyirəm aşıq səsinə qulaq asım, saz səsinə, aşıq sənətini dinləyim, oxuyaq bəlkə. Adamda biraz da bəxt olsun gərək.
sevincim paylanar kardeş malıdır. Derdim yarıya da bölünmez. Kız hayat. Yorulmaz fikir yormaz. Ömrünün kamanın kədər qırmasa. Əgər çarxı dönmüş fələh qurmasa sinəm hər ateşdən dəlinməz. Kəlbəcərdə qalıb. Durmuşam ölümlə pəncə-pəncədə. Əriyir varlığım bu işgəncədə. Qurucaq ismimdir gəzən gəncədə. Bax, bütöv canım Kəlbəcərdə qalıb. Haqqım yoxdur el içində öylə. Az qalıbdır dərd önündə əylə. Gördüyümüz vətən oğlu deyiləm, Bəhmən vətənsiz. Adım sanım Kəlbəcər. Samirə, elə musiqi ilə də davam eləyək.
Xarı Bülbül'dən söz düşdü. Xarı Bülbül mahnısı. Yəni bizdə də saz tanası deyilik, başdır deyildi. İstəyirsən biz eksprontu oxuyalım. Hə, elə bizim redaktorumuz da dedi ki, bəlkə elə bunu bunu elə bir yerdə oxuyaq. Buyurun, buyurun. Yox, siz ürəksiz ədalət. Olsun da bütün musiqilər bu sazdan bəhrələnib. Bəli. O cür dahilərimiz elə Üzeyir Hacıbəyov. Ah, qara göz ver görüm altımı. Öldü öret. Tam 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 tam. Elim sarı bülbül de. Bir yağı necəyik? Caz vasitə. Mən burada bir dənə başqa bir şey eləyə bilərəm. Come on.
çeyme sen böyleydin. See?
Bravo. Sağ olun. Sağ olun.